Hər vaxtınız xeyir olsun Xəyal Televiziyasının dəyərli izləyiciləri, növbəti qonaq otağı verilişi efirdədir. Bu dəfəki qonağımız isə tanınmış qarmon ifaçısı Abbasəli Qafarovdur. Əvvəlcə verilişimizin ənənəsinə uyğun olaraq qonağımızı qarşılayaq, daha sonra isə qonağımızın həyat fəaliyyəti ilə tanış olacaqlar. Abbasəli Qafarov 1962-ci il mayın 5-də Şabran rayonunun Beynəlmilər kəndində anadan olub. 1979-cu ildə Beynəlmilər kənd orta məktəbinin 10-cu sinifini bitirib. Uşaq yaşlarından musiqi sənətinə olan böyük marağı onun bu sənətin incəliklərini öyrənməsinə səbəb olub. Hal-hazırda həmin kənddə yaşayır və el şənliklərində iştirak edir. Ailəlidir, 5 övladı var. Abbasəli müəllim, xoş gəlmisiniz. Növbəti qonaq otağı verilişinin qonağı sizsiniz. Hansı təəssüratlarla gəlmisiniz verilişimizə? Çox xoş təəssüratlarla. Çox sağ olun ki, mənə dəvətləmiş verilişinizə. Başda rəhbərliyi olmalı, bütün yaradıcı heyət üzə, inci başdan düşmüş, sürücüyə qədər bütün işləri minnətdarımı bildirəm ki, Sahib mənə dəvətləmişsiniz, bu kanalınız üçün kanalda uğurlar arzulayıram. İnşallah bugün olsun dünyanın bütün dünyaya yayımlansın. Allah yol açsın, yayımlansın. Bu bizim, mən də özüm şimallıyam. Mən həmişə demişəm, mən şimalına fəxriyəm. Baxmayın, özdə çobat, bu sırayınlarda Bakıda azadır olam işinə alaqadır. Yəni toyla da əlaqadır. Ancaq şimallıyam, mən fəxriyəm, qoyuq şimalımızı. Dünyanın hər yerinə görsünlər, mən onu arzulayıram sizə. İnşallah tezliklə dünyanın hər yerinə yayımlansın sizin kanalın verilişləri. Siz də bizim fəxrimizsiz, Şimal bölgəsinin fəxrisiz, biz də sizinlə yeni işlərinizdə uğurlar arzulayırıq. Abbasəli müəllim, qonaq getməyi sevirsiniz, yoxsa qonaq qarşılamağı sevirsiniz? Tam səmimisinizsə qonaq qarşılamağı. Bunu mənə tanıyanlar hamısı bilir ki, mən qonaq qarşılamağı xoşlayıram. Getməyi nəsə biraz tənbələ. Valla, təm səmin. Vaxtınız olmur, yoxsa? Bax, elə əsas məndə vaxtdır. Bax, elə Qubadan, bax, salamlayıram bütün Quba cəmatı, Şimal cəmatı, hamısı bölgəni salamlayıram. Elə Qubanın özündə yaxşı dostlarım, qardaşlarım var. Dünyasında yaşayanlar var, Allah rəhmətləsin. Əli Pəhrəman, mənim ailəvi dostum, qardaşım olub. Buradan salamlayıram onun ailəsinin, balaları. Olan mənim canım, ürəyimdirlər hamısı. Elə Ələm Mədovadan Vahid qardaşım var. Yəni, onlar hamısı daha incilirlər ki, Nə oldu, bir dəfə gəlmirsəm, elə deyəm, 5 günə, 3 günə vaxt tapıb gələcəm. Ancaq bu musikçi ilə, bugün burada yoxsa bu başqa idi, ona nə qədər vaxt tapıb gedə bilmirəm. Ancaq xoşlayıram evimə gələndə, gələk üstə gəldi, yemisədə qovma araba, deyirəm, gəlin mən də gecə saat 2-də, 3-də olsa gələcəm. Ay, 2-də, 3-də sənə neyini gəlirsən, tez gələdir, amma mənə asıl deyil. Ona qarşılamağı xoşlayıram. Abbasəli müəllim, sizi yaxından tanımaq üçün bir uşaqlıq illərini nəzər salardı, bir hansı qayğılarına böyümüsünüz, biraz ailə həyatınız barədə məlumat verərdiniz? İndi ağalıq sayılır, o vaxt Beynəlmilər kəndi idi, dəvətçi rayonudur. İndi Şabran rayonu ağalıq kəndi olub, Sovet Konstitusiyası sapıldı. Orada 62-ci ildə dünyaya gəlmişəm, mayın 5-i, sonra Atam sürücü olub, anam evdən qadın, həm də sezon mövsüm işlərlə
sahədə pomidor, xiyarda, tərə meyvə, tərə vəzirəmdə iştirak edib. İki qardaş olmuşuq, bir bacı. Böyük bacım Seyrində yaşayır. Allah hamısı can sağlasın, vallahan sağlasın. Onda 10 evladı var, maşallah hamısı yerini tutub. Kişilik vəzifələrdə işləyənlər var, Rusiya dövlət işində işləyənlər var, Azərbaycanda dövlət işində işləyənlər var. Hərbisidirlər, maşallah. Qardaşım uzun müddət hərbisi oldu, mayor pensiya çıxdı. İki oğlu var onda. Onda biri hərbisidir. Yol hərbi polisində işləyir. Mən özüm onun üçün qurtarmışam. 79-cu ildə sənədlərimi verdim. Bakı Dövlət Universitetinin yurt fakta, hüquq fakültəsinə. Özünüz istəyiniz, uşaqlıq arzularınız nədən ibarət edir? 6-cı sinifdən mən arzulamışam. Uşaq vaxtı, o sonra bildim o qırmızı şapka xofu, Sovet ideologiyası, sonra oxuyandan sonra. Uşaq vaxtı gördüm ki, Saskov gəlir, Zədiri Saskov gəlir, ya Panlamosin dedir, ya Saskov dedir gəlir. Hamısı olandan çəkinir, ondan çəkinir. Mən uşaq deyirəm ki, Allah qısa böyüyəndə mən də onu olacaq. Sizdə də maraq yaraq. Bəli, bəli. Ki, qoymayacaq onu kəndimizdəki cəmaatı incitsin də qorxsunlar ondan. Sonra 6-cı sinifdə başladım yurfaqda hazırlaşmağa. İndi Allah qismətlədi, biləmədi onu da qəbul olmaq. Sonra Rusiyada getdim, qəbul oldum, oxudum, işlədim, nəsə. Uşaqlığım biraz dəcəl olmuşam. 5-ci sinifdən musiqi məktəbinə gedmişəm. 4-cü sinifi qurtarıb 5-ci sinifdən. Dəvəçi rayonu 3-7 illik uşaq musiqi məktəbinə. Həm də boksa gedmişəm orada. İdmanla da məşğul olmuşsun. Bəli, SSR idman ustasına zərk işlərmişəm. Şükürlər olsun Allahın bu gününə. Bu gün ancaq heç yerə məşğul deyirəm. Heç məndən o idmansızlıqda əsər əlamət qalmayıb. Musiqiyə maraq necə yarandı sizdə? Mamam, Allah ürünlə rəhmət. Anam rəhmətli, qarmon vardı, qarmon çalan idi. Özümüz üçün, öz üçün belə. Öz ailənizdə. İndi haradasa bir qarmon düşürdü, məclisələ gedirdi. Belə qarmon məni dilləndirirdi. Mən qarmon üçün əldən gedirdim də. Bu məclislərə qabaq 3 gecə 4 gün toy oldu. O 3 gecə toyu, mən ancaq qarmon üçün ayağında yanıb qoxanım onu. 2-də, 3-də, 4-də oxuyanda, qonşumuzda, məhlələrdə toy olanda. Kənd yerdə gecələr, gecələr ağırlıq toylar. Günlərin bir günü, indi kim yadımdadır, həmin gəlin, qubanım deyə bura Alekseyevka gəlin gəlib, mənim qapı qonşum, Rəhli xanım, maşallah, burada nəvəsi nəticəsi var. 73-cü ildə, 6-cı günlər bir də qaçmada gəlir, bazarlığa gəlir. Atam rəhmət qayıtı gəlir, universitet alımcısı üçün gəldi. Vəsəbət aldı 2 dənə, 58 manata. Mən qarmonu görmüşəm, orada öldürəməzim ki, mənəsin qarmon olum. Yox, nə qarmon dedirdim, yox, mənəsin qarmon olum, qarmon. Qarmonun qiyməti 40 manatdır. Lələ vardı bir yahudis, məqəzin müdiri. Atamın dostları qayıtlar, nəcə yox, 18 manat qabaqdan gedib onu yiyib çəri. Elə qarmonu götürmüşək, dedi, yox, nə qarmon, bu qardaş, iki qardaş qoşsun üstündə vəsəbət. Nəsə, təhkidlə elədim ki, qarmonu almalıyam. 6-cı gün aldım, gətirdim qarmonu mənə. Qardaşım oradan vəsəbətə sözləyir, 18 kilometr oldu, gəldi və 3 yaş böyüdü məndən qarmonu. Siz qarmonu əlinizdə gəldim? Mən qarmonla gəldim və bir gün içində 4 tamahını öyrəndim. Səhər həmin qığır bayaqdım, rəylə qonşum. Gəlin gelirdi, dedik ki, gəlin, maşını gəlincə, qarmon səsi gəlir. Gətirdik, yaxına yaxdı çallam mən. İndi ki, 4 mahnı öyrəmişim, 4 vaxtda, o vaxt Şabaş dedi, Şabaşım oldu. İlk oradan başladı. İlk oradan başladı, 73-cü ildə, Yunaydı Səfirlənimizə. Oradan başladı, 2 həftə sonra bizdə qonşuluqda toy idi. Usta ağası dayı vardı, bizim elə Azərbaycanımızın fəxri sənətkarı idi, çox belə fəxriləməli sənətkarı idi. Toy çalırdılar. 5-ci gün axşam atam qayıtdı ki, ayaq asıb, bu uşaq qırqır, zırzır bu qarmonu. Bir bax görüm, bundan bir şey olur, 20 damanı öyrənmişim, gəlin əsləyə. Rafi vardı, 22-də olur, baxarsa inşallah tanımıyorum onu da. 22-də toyda onunla gəlib görüşüb məni, sağ olsun. Bir qarmonla məşğul deyil, ancaq yaşlaşıb yaşlı adamı deyib. Ay Rafi, ver qarmonu görək ona, qarmonu gətirilə bilər, remen uzundur, axı. Rafi tutub belə qarmonu, remenin artıq tərəfini belə əlində belə.
İki dənə mahnı çaldı, bu aparat da yox idi, sinir da yox idi. Çaldım iki dənə, qayıtdı, ay necə? Atam adı necə idi, Allah keçənlə rəhmətdir. Ay, bu sənətkardır ki, mən bildim ki, mən belə qəlbimi qırmamaq üçün. Sonra gələn əftəsi, uvaz yıxdı gildi, Willis maşınları var da. İndi kim yəni, zaman kişinin maşını idi o. Yəni, polis arasında milisiya maşını idi. Dağlara toya gedirdi. Milisiyla deyandı ki, bəs, ay qızım, uşağı anıdır evdə, çıxdım bana. Uşağı giyindir, toya aparam onu. Ay qasla, hara toya aparsın, ay sizlər, nə deyir, uşağı giyindir, toya aparam onu. Qarım onu anıdım evdə, biz sevindirəm, parta bəs, əl ayağımı yumamış şey. Giyindim, ay toya gedirəm. Məlum qarmazal, əl biləmə qarmazal. Bu dağ kəndlər idi. Quba zonası idi, tabi, bilmiyorum, o yadımdan çıxdı, 11 yaşım vardı. Birinci günü qarmon çaldım, sonra görəm, kazan qarmon, boyum çatmır abilə. Çənəmlə belə tutan sürtür, gecə gördüm göynədir çənəm, səhər gördüm şişim belə çənəm. Ayın ustadan gizlədirəm ki, görsə mənə bir dən qovar ha, mənə toydan. Gizlətdim bunu, ikinci gecə, əsəb bütün qanımdan tökülür çənəmlə qanım, yaxama, gizlədirəm qarmonun arasında ki, usta görəm. Birdən sizi bıraxmazsa. O qovar toya, toydan da. Bu minvalla üç gecənin dörd günü mən yola verdim. Axıda bildi ki, bu hadisə baş verir. Dedi, ay bana, neç gizlərsin? Aralı tutda, dedim, usta ağızda tatmırdı çənəmlə. Sonra dəsmal qoydular qarmonuysa. Tut, saxla, hə, bu belə də dəbənmə. Hələn ki, mən sənətə gəlmişəm. Üç gecə dörd günlük toyla. 73-cü ildə, 20 ayında. İlk dəfə səndə hansı hissləri yaşayırdınız? Özünüzə güvənirdiniz, yoxsa çəkinirdiniz? Özümü, yox, çəkinmək bugün də yoxdur məndə, vaxt olmayıb. Ümumiyyətlə, həyatda şükür olsun Allahın bu gününə, həç bir sahədə mənə çəkinmək söhbəti yoxdur. Bilmədiyim şey, utanmıram, mən soruşuram. Nəyə çəkinmək var burada? Çəkinmək mənliyi deyil. Kənddə yaşamışıq, qız olunmu evdə, anam sahədə olunda, qab duymuşam, evdə süpürmüşəm, süpürmüşəm də. Mal heyvanat hamısı mənim içimdə olur, hamısı. İndiyəcə mən biraz tez-tez çörəyirəm, çörəyirəm. Deyir, niyə belə iki çörəyirsən? Deyirəm ki... Vərdiş alı qalıb. Vərdiş qalıb. Bir sən 5-ci sinifdən səhər saat 8-də qalmış avtobus gedir dəvəsiyə. Deyir, mən çatdırıyorum özüm ora, birinci avtobusa. Ona qədər gedib, qarşı bir 600-700 metr qulaq var bizə, orada su gətirməliydim. Mal heyvanata otumuz adını qoymalıydım. Altıncı anı təmizləməliyim ki, mən gəlib papkanı vurub otoma məktəbində malı bıraxanda malın altı təmiz olsun. Əziyyət çəkməsin, reyvəklər, mənim üstüm deyilə bu. Oradan gedmişəm Musi Mektərə. Musi Mektərə çıxıb tez burada gəlmişəm məşqə, boksa. Boksda məşq edəm, gəlmişəm evə, avtobusla, günorta dərsdə gedməliyəm axı. Tezdə mallar üçün otçal qoymuşam, axşama gedib sular lazım, nə lazım, onu qoyub, qaydmışam orta məktəbə. Orta məktəbə sonra da bədii fəaliyyət vardı bizdə. Orta məktəbdən sonra da konsertlərə hazırlanma. Mənim üçün vaxt olmayıb ki, rahat çörək yiyim, bu iki çörəyimi tez çatdırmaq. Baba, oradan vaxtdan qalım məndə bu. Bu vaxtın azlığından. Qurban vallaha, həmçə mənim üçün vaxtı azdır. Əsas odur ki, məqsədinizə çatmaq üçün mübarizə aparmışsınız daim. Mən qarımın çox demək olar yaşayamıram. Mən özümü heç vaxt sənətkar saymıram. Maşallah, görə sənətkarlarımız var sənətkar. Mən bunun xəstəsiyəm. Sırf xəstəsiyəm. 100 dənə ansambulda başqa alətlər olsun, anıq olsun Allahım, mən qarmon səsini işləyirəm, təmiz. Kimsə işləyirməsə, mən təmiz işləyirəm. Qarmon səsim televiziyada, rap konsertdə, toyda, bayramda, qarmon səsi mənə qulağıma dəndən gəlir. O da ilahədən olan bir şeydir mənə başa düşünəm. Çox deyir, qarmon səsi çıxmırdır, mənə tərəf təmiz qarmon çalırdı, heç qulağı asır oradan, önüm o işləmir. Mənə o çatılancaq, hələ bir tək qarmon çalır orada. Artıq neçə ildə basanı müəllim bu? İyun ayının 14-ü 42 il olacaq ki, mən sırf bu sənətdəyəm. Abasan müəllimələ bu yerdə bir gözəl ifafızı işlədik. Problem yox, Allah ki, bu dəvə yaxşı bu suyu gələm.
Abbas Əli müəllim, gözəl bir musiqini dinlədik, çox gözəl ifa elədiniz. Allah kömək. Niyə məhz bu aləti seçdiniz? Qarmonu niyə seçdiniz? Deyəcəyim, belə başqa cür çıxır, kimsə başqa cür başa düşər. Ancaq tam sən bilirəm, heç özüm də bilmirəm niyə. Bu qarmonu yenə deyirəm ki, qarmon mənə üçün ikinci bir həyatdır. Musiqi alətləri hamısı gözəldir. Ancaq bu qarmon hələ bir ki, Allah mənə üçün yaratıb. Mən hələ fikirləşirəm özlüyümdə. Qarmondan başa ikinci bir aləti mən heç vaxt bəlkə edirəm. Hələ belə ifa eləyə bilirəm ki, sənə bir iki daha mahnı, piyayın edər bir iki daha nəsini, özüm sinisi atırım, arada əzalım, tək mütək elə belə düşür mahnılar da atırır. Ancaq ki, qarmon başqa aləmdə. Hələ bir ki, qanımda var bu qarmonu. Hələsi qarmon səsində, qarmon ecraskar səsi var. Mümkünsüz ona qulaq asmamaq. Nə kimi fərq var digər alətlərdən? Siz necə buna izah eləyərsiniz? Var klavişin alətlər, var zurna, bunlar deyənmərəm nəfəs alətləri. Nəfəs alətləri nə ilə durlar, bilmirəm, nə deyilir ona, körüydü, nə durlar. Klavişin alətlər həm asandır ifa eləmək mahnı, həm çətindir. Asandır ona görə ki, göz qabağındadır. Həm də barmaqların altında da rahatdır. Çətin donuyu, orada döymələr, musiqiləri döymə yerləri vardır. Texnar musiqilər onu yaxşı bilirlər. Çətin donu bir az qarmon deləmək. Gitarda, tarda, misal, sağ əl kömək deyir. Ancaq burada hamısı sənə beş barmağındır. Bunu gərək, hər adama nəsib olmur ki, misal, o şeylə eləsin. İndi Allah. Mən misal, bir əlindən qarmon çalma, mən Allah vergisidir. Mən durub, deyim ki, onu mən məşq eləmişəm, yox. Allah da atarına bir dəmək, bir dəmək, bir dəmək, bir dəmək, bir dəmək. Bir dəmək, bu, Fərhad var dostumuz, aşıq Fərhad Sağlıdan. Ona toylayıq, səhvələm, Sabir Abad deyil olaqsa, yox, Əlbaramda, Şirvanda. Deyil olsa da, mən qoxdum qarmon demək çıxandı əlindən, deyim, niyə? Çıxmış, deyil, ha, çıxıb sallanmışdı. Sən nə tər saxlamışsın, deyəm, valla çıxmamışdır, yox, ay çıxmışdır, qarmon bölünü sallanmışdır. Bu ilahi vergisidir, bu qarmon çıxır, deməyə çıxır qolumdan, yenə qarmon alındı, Allah saxlayır. Düşməyibəndir, saxlamışsın. Bəli, bəli. Mən saxlamamışam, mən özüm aləmdə olmuşam. Sonra videoda baxdı, o təzə toyunu qoraşdı, oraya çıxmayıb. Gördük, pozuq çıxıb həmin yer. Çəkə bilməyib təmiz oraya video. Bu ilahi bir vergidir məndə, bu qarmon salan qardaşlarımıza tövsiyə edirəm ki, iləməsinlər belə deyib. Çox qarmonçalın da mənim ki, sənə qarmonç demək dilimiz gəlmir. Biri termoğun qabağında məşq edib, termoya deydi, sındı qarmonun. Biri də əlimlə çıxdı, divara deydi, biri iləməsinlər. Bu, mən məşq eləməmişəm, valla. Allah vergisi o məndə, indi verir mənə də, bəlkə qismət olaraq kiməsə verər, gənə çalar. Özündən məşq edib, bunu iləmək mümkün deyil, mümkünsüzdür bu. Çünki mən məşq eləməmişəm onu. Ümumiyyətlə, bu sənətə yeni qədəm qoyan musiqiçilərə nə demək istəyərdiniz? Yəni bu musiqi sənəti ilə, qarmon ifası ilə məşğul olan yeni yetmələrə? Ümumiyyətlə, musiqi ilə, milli alətlərimizlə, musiqi ilə məşğul olan, bilməyəm kim yazıb şeiri, deyir, bu amatör öyrənməmiş, çalanı çalmağından çalmamağa yaxşıdır. Birinci ilk öncə sənət lazımdır, sənəti öyrənmək. Sənəti də notdan başlamaq lazımdır. O ustadımız, buradan salam deyirəm, haftandır, məlumə. Dostum, qardaşım deyir mənim, həyatda da, sənətdə də. O deyir, not bilmirəm. Bilmirsən, o sənə fitri istəyələri verib, sən yaradıcı sənətkarsan, yüzdən artıq sənə melodiyaların rəqslərin var. O sənə vergidir. Ancaq notu bilməmək çox pisdir. Biz özəni aparırlar, notu bilməyəm uşağı, sindir silahın yanına misal üçün. Öyrədim uşağı, qoy sindir silahın olsun. Major bilmir, minor bilmir. Qarmoniyalar var, bunlar şərtdə isəm, əks mahanı çalır hə. Kənd yerdə qoy çalsın, əsgər gəldi, əsgər gəldi, sonra deyir, yox, toya gedməlidir bu. Dəfələrlə mənə yanıma gətiriblər ki, mənim, nə olar, bir də uşağı apardı yanımda, bir-iki toy, gözü öyrəksin toylərə. İkinci sindir kimi göstərirəm yanımı, görəm ki, yoxdur da bunun xəbəri. Məlimin kim olub olub, dedim, ay qardaş, uşağı not bilə məlimi yanına qoy. İbtidaiyyəsi güclü olmalıdır. Musiqiçinin ibtidaiyyəsi güclü olmasa, o irəli gedə bilməz. Mənim güclü müəllimlərim olub. Allah rəhmət edir, Əmirşah müəllim. Sonra rəhim müəllim, bugün seyirəni sən
İnsanın müdürü, Lalayev Hacı müəllim olub Seydənlərin, Zakir müəllim, 3 ay mənə dərs keçib. O qarmonda belə bir pastanovka, barmaqların quruluşu. Pastanovkanı mənə Zakir müəllim öyrədib. Allah canı sağ olsun, üzü mənə danışmır. Bir onu necə harmonu attım, getdim. Rəsiyyədə, biraz küsüm məndən, danışmır. Mən də eşidirəm, sevinir o qorlarıma. Yaxşıdır, Allah kömək. Pastanovkanı öyrəmək, axıdır da onu öyrəmişəm mən. Elə muğamdan söz düşmüşkən, muğam bizim milli mənəvi dəyərlərimiz hesab olunur. Onu qoruyub saxlamaq da sizin kimi sənətkarların üzərinə böyük vəzifə düşür. Düzdür mü olsa? Bəli, bəli. Bu yerdə elə sizdən bir muğam dinləyərdik. Thank you.
Hər bir peşə sahibi öz peşəsi barədə ətraflı məlumat almalıdır, ətraflı məlumatlanmalıdır, onu təbliğ eləməyi bacarmalıdır. Düzdür mü, Məhəbbət Səlim? Dərindən yiyələnməlidir. Bəli, çalışmalı dərindən. Nə qədər yiyələnəcə qədər özü bilər, Allah bilər. Axı çalışmalı dərindən yiyələnmək yəni. Bugünkü gənclərimizin marağı necədir bu musiqi sənətinə? Qarmuna var həvəs. Biraz, deyəsən, mənim ki, bu bir əlinlə şov göstərəndən sonra çox həvəs artıb. Çox gənclər də. Biraz da canlanıb gənclər. Bəli, bəli, bəli. Bunu yenə deyirəm ki, bu sənəti sevdirir sizə, yəni sevdirən insanlar olduqca hər bir sənəti gənclərin də marağı artır. Bəli. Ən çox nəyə heyfsənirsiniz, Abbas Əli müəllim? Ən çox oxuyanların heyfsənirəm, efirə baxanda. Mən onun səs diapazonunu gözəl bilirəm. Bir gözə çıxır, efirə fonoqram oxuyur. O da gəlir. Gözəl çıxır, başqa cür çıxır. Fonoqramdır da, yazdırıb. Bəli. Yüz cürə, o səs onun deyil axı. O studiya, onu səsin o günə qoyub. Yəni düzəldib, qəşəngləşdirib. Mən atəşdirib. Onda o səs yoxdur axı. Bax, qarmon salınlarımızda da var. Çıxıb fonoqram çalırlar. Bax, sizin prodüsör söhbətindim ki, mən heç vaxt fonoqram çalmamışam. Space-də, o üstündə, televizyonlarda
mənim diskimizi gətirəm, demək, məndə diskəl olmayıb olan deyil. Mənki canlıdır, nə bacaram o da. Məndən diskəl gözləməyəm. Abbasan, mənim qoyduğunuz məqsədlərə çatmışsınız mı? Yox. Yox, çatmamışam. Hansı arzularınız var? Hansı məqsədləriniz var? Mənim ən böyük arzum Allah bütün balalara xoşbəxt eləsin, həyat arzularını. Bütün balalarımın, evlatlarımın toyunu görmək istəyirəm. Layıqlı olaraq, layıq ailə görək, ikisini qızımı küsmüşəm. İkisini de layıqlısın, bu da qismətliyib Allah Teala mənə. Bu üçünə də Allah Teala yenə mənə peşmanlıqca verməsin. Gənclər, yəni xoşbəxt olmaq üçün, xoşbəxt ailəyə sahib olmaq üçün ailə qururlar. Amma müəyyən, hər ailədə də münaqişələr baş verir. Bəzən ailələr kiçik bir səbəblərdən dağılır. Sizin gənc ailələrə nə tövsiyəniz olar da, Basalı Məlim? Gənc ailələrin valideynlərinə mənim tövsiyəm var. O bir misal verir, balıq başdan yiyər. Hər şeyin başında, hər şeyin əvvəli olan kimi axırı durmur. Hər bir şeyin iftihası var da, düzdürmü? Səbəbsiz də heç nə olmur. Valideyn istəsə, 90% valideynlər istəsələr, o övratlarının qarşıdakı bədbasının qarşısını ala bilərlər. Müəyyən şeylərə göz yumurlar. Fikirləşməlidir ki, qızı kimə verir? Oğuldan gedir bura söhbət, o ailədən gedir söhbət. Hara verir, kimə verir, hansı nəslə verir? Bunlar kimdirlər? Bunların iftidaçı kim olub? Onu fikirləşib hərəkətləsə, o qız evi, o oğlan evdə fikirləşdə ki, mən kimlərdən alıram? Kimdir, nəçidir? Hər ailənin bir ab-havası olur herhalde. Biraz ayrı atmosferlərdə var da hər ailədə. Bunları düşünüb daşınsalar, boşanmaların heç bir səbəbi yox. Bu səbəb elə başda budur. Elimiz, adətimiz, ənənəmiz var da. Kökümüz var, adətimiz var. Adət ənənəmiz var da qardaşımız. Bəli, onu qoruyub saxlamaq lazım. Bəli. Nəsildən nəsilə ötürmək lazım. Mütləq, mütləq. Bax, budur. Siz çox el şənliklərində olursunuz. Bəli. Bugün toylarda sizi ən çox toy deyək də, el şənliklərə toy deyək. Nə narahat eləyir sizi? Hansı yunaslar sizi narahat eləyir? Hansı fərqlilər sizi narahat eləyir? Bir var əvvəlki toylarımız, bir var indiki toylarımız. Nə dəyişib, Abbasan müəllim? Musiqiçiyə münasibət. O da mənə elə gəlir ki, bu da bəzi musiqiçilər bəzilərinə gedir söhbət. Bu da bəzilərcə çox istəsi olur da musiqiçilərin. Hələ toy xətrinə mi deyim? Pul xətrinə, nəyət xətrinə zəng gəlir, yaxud deyilə, toya soruşmur, haradadır, necədir, nəcədir, götürüb instrumentini sıb gedir. Belə-belə hallar musiqiçiləri hürmətdən salıb. Bir dəfə ağadada şirin səhvləmirsə, qayıtdı ki, ağadaş mənim, gözəl xalq ustası, xalq artistik, gözəl musiqiçimiz, oxuyamız, müğənnimiz. Deyə bir yer gətirir bunu mənə yanmaq, heç olmasa, Uşağı məktəb oxuyacağımıza qoy, oxuyan müğənnil olsa, heç olmasa, gör müğənnilik sənəti nə günə qalıb ki, nə günə indiriblər, kimlərsə fikirində ya. Bəli, bəli. Heç olmasa, ancaq mən deyərdim ki, mən kinali hüquq təhsilim var. Mən deyərdim ki, ən çətin elm, ən çətin peşə musiqçilikdir. Tam səmmidir amma, çünki musiqi elə bir dəryadır ki, oradan girdin, çıxa bilmirsən. Heç bilmirsən ki, harasındasan. Baş yapara bilmirsən orada. Çünki o qədər, bu musiqiçi Allah vergisi yoxsa musiqiçi deyil. Allahın seçilmiş insanlardır musiqiçilər. Mənim fikrimdə o. Ey Allah bunu qabına qoymuyorsa musiqiyi, güclə onu gətirir musiqiçi eləmək. Bələn ki, insanlar, valla mən onları anlayamıyorum. O qədər peşələr var ki, mən şəxsən istəyərdim, uşağın biri gedib avtoelektrik. Olsun, bir yaxşı peşədir. Oğlum da hərbini seçdik, kəşfiyyatçıdır bir daha. Cəhəli bölgəsində. Ailə barədə məlumat verərdiniz. Neçinci ildə ailə həyatı qurmuşsunuz? Bu barədə məlumat verərdiniz. 89-cu ildə ailə qurmuşam, 27 yaşımda. 5 övladım var. 2 qızımı köçürmüşəm. Allah xoşbəxt edəsin. Sağ ol, sağ ol. Ondan sonra 2 oğuldur. Biri 93-cü, biri 94-cü ildən. Biri hərbçidir, kəşfiyyatlardır, bayardayım. O, birisi hər yanımda mənə kömək edir evdə, mən evdə çox olmam, nədən bana iş dolaşır, başqa bir iş
dövlətçi var, onu gözləyir, Allah qoysa. İnşallah. Olimpiyada səhər salamat yola verək, inşallah. Ölkəmizə əmin amanımıq olsun, inşallah, Allahın izni ilə. Yola verək, xeyirli. Sonra dövlət işinə gedəcək, Allah qoysa. Allahın qisməti ilə, inşallah. Balaca qızım da kin oxuyur. Allah saxlasın. Ümumiyyətlə, övladlarınızdan sizin peşənizə sahib olmaq istəyən var idi, yoxsa? Yox. Yoxdur. Heç məsləhəti görməmişəm. Bayağıdım ki, ən ağır peşədir bu. Ətdən az çətindir. Bax, bəzi müğənilər filədir ki, musiqi yazdırmaq, aranjimanın adı, bəzilərinə gülməli gəlir. Bugünkü gündə bir sambarlı musiqi yazdırıb aranjiman yoxdur, 35-40 min pul lazımdır. 35-40 min pulda qazanmaq çox çətindir. Yəni, sağ olun, siz ki, mənə təmənin asırız, çağırmışsınız, Allah razı olsun. Salam deyirəm, gözəl bədiyə, qan bədiyə həkimiz, Namiq müəllimin, dövlət tədbirlərində, Respublikanın dövlət tədbirlərində, toylarda, bəli, həmişə bir yedik. Bir gün bir-birimizi görmədən də bir 20 dəfə danışdıq o telefonla ki, neynirsən, nə qarşısən, nə işdir, nə idir, belə İsti münasibətimiz var. Qarmonunuz var idi, məlumat verəsiniz. Bu qarmonu mən almışam 77-ci ildə. O vaxt cəmaat 3000-ə maşın alırdı. 3000-ə qarmon almışam. 40-cı ilin qarmonudur. Yəqin ki, siz üçün çox dəyərlidir bu. Onun qiyməti yoxdur mənə üçün. Hələ neçə məlumdə görmüşəm. Hamısı deyib, bütün o qarmonudur, demişəm hə. Bunun yarısını sat da mənə. Bir qarmon yığılır, iki qarmon yığıla bilər bu qarmonla. Demişəm, yox, nə qədər mənə canım sağlıq, uzağımdadır. Yəni, bunu if edəcəksiniz? Bəli, bəli. Başqa qarmonda if edəməyək? Yox, bir söz, mən demirəm belə. Karpuz üçün qarmon bu dağa çox azdır. 3-4 qarmon var, cəmsi. Resmurka 3-4 dənə, 5 dənə, lap olsun, uzağa 10 dənə. Onun da 5-i karpuz üçün oxşayan olur, karpuz üçün olmur. Bu sırf təmiz karpuz üçün qarmondur. Mən onu heç vaxt bəzəyin adından xoşum gəlmir. Vidinə, fasonuna, mən o səsin məhsum aralı demişəm. Abbasəlim əlim, növbəti bir musiqini sizdən dinləyək. Artıq verilişimizin sonlarına yaxınlaşıq. Yəqin ki, sonuncu musiqi olacaq. Bir musiqi də sizdən dinləyək. Bugün üçün axarınız olar. Bugün üçün axarınız olar. Thank you.
Abbas Əli müəllim, gözəl ifa edirsiniz. Doğrudan da bu sənəti siz sevdirənlərdən birisiniz. Sonda, verilişimizin sonunda tamaşaçılarımıza nə söz deyərdiniz? Ümumiyyətlə, gənclərimizə nə kimi sözünüz var? Verilişimiz barədə təəssüratlarınızı bilmək istərdik. Mən yenə sizə birinci minnətdarım, bir də mənə dəvət etmişsiniz. Çox sağ olun, var olun. İkinci, bayaq mən unutdum deməyəm. Mən buradan Şimal bölgəsinin bütün sənətçilərini salamlayıram. Həm də olaraq çox sağ ol deyirəm ki, sağ olsunlar. Mən bugünkü gündə nə eləmişəmsə, sənətlər nə inəyə bilmişəmsə, olağın sayısını eləmişəm. Mən onların içindən çıxmışam, Bakıya gelmişəm, oyuna bayana nəsə, biraz tanınmış olmuşam. Onlara minnətdarım deyirəm. Cəmaatımıza da əmin amanı arzulayıram. Gənclərimizə xoşbəxt firavan ailə qurub, Allahın verdiyi ömrü sağlam canına vurmalarına başa arzulayıram. Şükür edib, şükür etsinlər. Böyüklərimizə də Allahdan ən böyük niməti can sağlığı, can sağlığı arzulayıram ki, canına sağ olsa, valla insanın canı ağrımayanda heç olur gözündə. İnsanın bana canı ağrıyanda heç övladı yadına düşmür. Sağlam can arzulayıram. Allahın verdiyi ömrü şükür edib yaşasınlar. Vursunlar başa, əmin amanlığı arzulayıram. Qəlbən deyirəm, qabaq bizim rayonda mərkəz üçələrinin, həqat üçələrinin bu başında bir palatka vardı, o başında bir palatka. Şükür olsun Allahımıza ki, onlar yoxdur bir daha. Valla dövlətçiliyimizə mən razıyam. Niyə dəfələrini olub tövbət, sağ olsun hələ prezidentimiz niyə görə? Mən nə prezidentdən isə lazım deyir, mənə vəzifə istəmir, nə pul, nə mal. Sağ olsun ki, bütün dünya terror, Bəli, münaqişələr, terör bəli. Biz əminəmanlıqda yaşayırıq. Allah dünyamızı salamat eləsin. Abbas Əli müəllim, minnətdarıq. Bilirik, şənliklərində çox iştirak edirsiniz. Vaxtınız az olur. Dəyərli vaxtınızı bizə ayırıb qonaq gəldiyinizə görə minnətdarlığımızı bildiririk. Bundan sonra da işlərinizə uğurlar arzulayırıq. Səsiniz daim ucalardan gəlsin. Çox sağ olun. Verilişimizin isə sonda bir ənənəsi var. Xatirə kitabçamıza siz ürək sözünüzü xoş fikirlərinizi yazmalısınız. Zəhmət olmasa xahiş edirik sizdən. Hörmətli tamaşaçılar, bununla da növbəti qonaq otağı verilişi bax beləcə sona çatdı. Qonağımız isə Qarmon ifaçısı Abbas Əli Qafarov idi. Digər verilişlərimizdə görüşmək ümidi ilə sağ olun, salamat qalın. Əli müəllim bölgəmizin gözəl sənətkarlarından biridir. Artıq mən onu 20 ilə yaxındır ki, yaxın bir müddət ki, onu tanıyıram. Abbas Əli müəllim yaxşı insandır. Həm yaxşı sənətkardır, həm də şən, zarafatçıl. Yəni, onunla yol yoldaşı olanda insan yorulmur. Vaxtın nə vaxtı gəlib getdiyini adam hiss eləmir. Əlbət ki, nəzakətli insandır. Səmimi bir yoldaşdır, bir qardaşdır, bir musiqiçidir. Mən ona bütün işlərində uğurlar arzulayıram. Abbas Əli müəllim 25 ildir qardaş, tanıyırıq onu. Ondan yoldaşlıq eləyirəm. O həm xarakterimiz tutub, həm sənətimiz. Qarmon çalanlarımız çoxdur. Hamısı gözəl sənətkarlarımız var. Amma məsələn, Abbas Əlinin o formada, onun çalğısı, məsələn,
mən deyərim ki, yoxdur, görməmişəm. Muğamın hər şöbələrindən xəbəri var. Çünki Sabahattin Musi məktəb oxuyub. Məktəb oxuyub, bilir. İkincə öz üzərində çalışmağı var da. Bu bizim bağlı gözəl Azərbaycan xalq muğamlardır, xalq mahnılardır. Hansından desən, kim, məsəl üçün, mənim deyən, məsəl üçün, bir xalq artisti, bir yaxşı xalq mahnıları oxuyan adam olsun, onun üçün problem deyil. Heç tar kemançı olmasın yanında o müşahidim verəcək. Ona həyatda müvəffəqiyyətlər, ailəsinə xoşbəxtlik, saadət arzulayıram. Bundan sonra da necə var, hələ də bu sənəti birgə davam edək.